Son dəyərli izləyicilər, yadından çıxdı. Birinci mənim. 3, 2, 1. Son dəyərli dostlar. Saxla, niyə əl çalsan sən? 3, 2, 1. Son dəyərli izləyicilər, Eləşonun təqdimatında Pink Pong davam edir. Alatyan tezdə. Pink Pong çaşdım da. 10 dəfə deməli, bir şey. Pink Pong. Efirdədir. Pink Pong. Davam. 3, 2. 3, 2, 1. Salam dəyərli izləyicilər, Eləşonun təqdimatında Ping Pong efirdədir. Bugünkü qonaqlarımız kimlərdir? Kimlərdir? Partlayışdır, partlayış. Təqdim eləyək. Buyur, birinci sən. Birinci qonağımız Ramina Abbasova. Növbəti qonağımız isə Mr. Kira. Nəşi o deyirsiniz. Demək belə, əziz izləyicilərimiz, qaydalarımız olduğu kimi yenə də qalır. Amma qaydalarımızı yenə də təkrarlayırıq. Bəli. Öncədən stola yaxınlaşmaq olmaz atanda. Yəni, stolu keçmək olmaz, stəkanları keçmək olmaz. Bir, stəkanlara çatmamış rəqibin atdığını tutmaq olmaz. İki, bir dəfə pas demək imkanımız var. Bəli. İkinci pasda avtomatik şəkildə qabağımızdan iki stəkan götürüləcək. Bu da rəqibin udmağını şansı daha çox olacaq. Və hədiyələrimiz nədir? 100 manat pul. Və sarı parfumdan 50 milli ətir. Nəşə bu. Ala. Yadır. Ab minha, eu falo, a minha. Mən haqlarımı tələb edirəm qardaş. Sağ ol. Ya razı sənə sayılsın o. Yox, çıxış yox. Bu da yalanmıyor. Bu ayrı gəlir. Ya, vot. Sağ ol. A tam что-то есть? Да, там твое задание есть. Окей. Vay, montajör nə oldu? Etəcə, normalna. Üzünə yanı plamasterlə. What? Üzünə yanı plamasterlə. Üzünə yanı plamasterlə. Üzünə sən yanı, yanı nədir? Nə baxın, nə yazdın bunu? Sən yazmışsan, mən bilmirəm. Mən yazmadım. Üzünə yanı, doğru yanı yazdım burada. Üzünə yazı. Hə, yazı. Nə yazıqsan? Zəhmət olmasa bir dənə plamaster mənim. Sən niyə paskaskaya yazsa başa düşmədin? Sivyaçka nərisi, kere nəpişi, ladna. Ne deləy to, što qoyt, Elçin, ne deləy to, što qalarib, Elçin. Gəbrə, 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 onun fikrində var idi onası. Yox idi. Yox idi, Elçin, okey, okey. Okey, okey. Okey, davay, davay. Vanyayət, əzə. Çox pis iyi verir bu flamasteri, demək istəyirəm. Ay, bax, mən belə də qəşəngəm. Sən? Gözüm. Fayda qayb oxşadın. Yox, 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 İndən Əsrə Rəngiz, Ramina Abbasın hazırda qarşınızdadır. Cəhənnəmə, onu sizə mək edin. Madəlisə, gəl, getdik, gəl, madəlisə. Əş, sayılır. Sayonara boy, zista krasiv, ya kürü say. Bilirdim bir dəcə. Ya, üzə videola. Buyur, nə doğru da? 5-dir. Nədir o? Не поняла. Я тебе объясню, ver mənə. Na. Oy, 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 qayıt zəhmət olmasa studiyaya gətirin. Saçını kəsib çaxırını çiyinirsən. Да, иди нормально. Там не написано, сколько волос. Волосы мне дорогие. 900 манат 50 копеек, да, хардаса, тахмини. Сасары 900 манат. Yo, o sayılmır da. Da, o nədir? Mən çıxardım burdan bir dənə səhv etdim, ondan yaxşı idi. Sayılırsan, yazma. Sayılır bu qədər. Bu qədər sas. Yo, bir az. Ora atacağam da. Yo, ağzına çiyinirsən, bunu içirsən üstünə. Потом можешь выкинуть. Какая разница, я сюда брошу. Ты должна это прожить. Прожить. Это там будет, да? Да, да, да. Udu beləyərsən mən birdən. Gözü kameraya görsət. Orada işini görsən də mən görmürəm burdan. Oh, buyur. Necə deyərlər? Nusicə. Спасибо, мои волосы. Mən öz səsini nifrət edəyim ki. Zəhmət olmasa xaricədir. Хорошая вина. Baxın, baxın, baxın istəyəm.
Я qalıb içində tik-tikisindədir. Neçə dəfə? Смотри, смотри. Равно и вид. Öz sasına yer gəlmirsən. 900 manat pul vermişsən. Mən 900 manatı çeynəmək nədir? Yaxşı, gəl. Bu da çıxdı, yenə popala. Qəşəng. Qorxuram, ucun. Davay, davay, davay. Çaxırdı. Nə yazmışsan bunu? Stakandan çaxır. Məzələnirsən. Davay. İndiki Keranı tanıyırsınız. Dayı tanımayacaqsınız. Dadına gidin. Dadına. Zaltım. Yox, dadım. Zaltım, zaltım. Bir dəfə, davay. Ay, gidəli, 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 gidəli. Bir dəfə, dağıtım, şıqalazlar verin də. Valla, Allah sana şıqalazlar verin. Bu fitdəyim, Allah sana. Ağdı, qara, dağız. Davay, iç. Fıstıqlıyım. Abnəm, otur. Lən, geçən tostum eşkirəm. Sənin. Tam da işirəm. Deməli, bir gün bir ata, əlində tez ol, azalış, azalış, keçmiş sənə vazifəyə, daha tez ol. Dadna, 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 dadna. Nisumiyyəl təbə. Nimlənirəm. Bu nədir? Dibindəki nədir o? Bu mən eləməmişəm. Aslı, bilsin, izan qatmaz, gəl tuvalətə yata. At, at, at. Uca içkilisin, hələ ki, onun başlasın. Mən dibini çaxır məni. Davay, davay. Davay, düşməsin, düşməsin, düşməsin. Ha, ha, ha. Düşdü də qaldı. Heç o deyil, ha. Davay, davay, davay. Davay, davay deyəndə ki, mən yasamaq uşaqıyam. Cibinə buz yıx. Hə, yox, bir dəyə, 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 dəyə. Oraya da qadılır. Çaxır nərə cətli şey? Davay. Yenə var orada. Oy. Ay, ay. Oh, gəlir abi, rastlasın. Tez onu doldur, tez elə. Oy, oy. Dərinə gedmə, soğukta sən elə atma şeyini. Bu bir neyiz? Sopa bir neyiz? Hopay. Neyini sən sən? Necəsən? Necədir vəziyyət? Yaxşıdır vəziyyət, tez elədir. O, bir şey yok. O, bir gelir abi, Niyə tez eləməliyəm, gözlər? Öz bitirmə tez elə. Bitirməmişəm, xayrə var. Böyük girir, ha, böyük girir. Ah, mənə sənə necə... Sən heç nə, sənə parla cəkdirəm. Basireyni mal asas, iki dənə gəl. Day. Yox. Doymadın. Düşməsin, düşməsin. Və yenə cığalsıq elədin, ha. Niyə? Niyə, cartmıyə, belə atmaq var. Gəl, mən də satım alam. Yox, qaldı içində, yaxşı, bir tədə. Üzür, sol. Sən görsədir. Sən sarılır. Sən yavını düşür də. Nə deyən var ağzı? Mən niyə çox danışıram, ya? Hansıydı, bu idi? Mən qız yanıyor bu. Mən yox, ha. Mən çağırın, görüm ki, yeri haradadır. Stop. Səridimiş atanda. Zahard. Alınmasın, alınmasın. Alınmadı. Bu nə dolu? Bu nə dolu? Heç olmasa bunun qarası olardı la. Çox yarışıqlısan. Alınmasın, düşməsin. Alınmasın, düşməsin, düşməsin. Alın. A, baxmayın da. Cəyri bəyinə arıbat qalqotdası, o yana tutlanır, bu yana tutlanır. Hər şeyi də fırtlayıb çıxıb bayraq. Allah, çox o deyil. Oldu, əsr oldu. Düşməsin, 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 düşməsin. Buranın yəsi yoxdur. Sənin bəxtindən də, yıpqanı düzəldə. Aha. Saqqalına zakolka var, hə, bomba kimi. Bomba kimi, bundan sonra bomba kimi. O, sağ olun gənclər, mən bir də bura gəlməyəcəm. Elə, ağzıma indi gedir, ət dolu isə gəlir.
Saxırdan sonra olar da. Mən sən ağzına içəri girməmişəm, yəni fikrim də yox idi. Heç fantaziya zəhmət olmasın. Sizə saxlayansın. Gözəlim. Yox. Farmasiya sən çəkmirsən, ben neyim? Qızım, hər kişi qız kimi heç sevmirəm. Yoxdur sənə. Var məndə. Yox. İnan ki, var məndə. Mənim kimi güclü yox. Mənim kimi güclü? Eşək. Düşməsin, düşməsin. Niyə? Zart. Məsələ, rejissor orada mənə nəsə demək istəyir, rejissor başqa. Deyir ki, zart demə. Pivə butulkanı əlinə tutursa. Elə belə maraqsızdır. Heç nə, butulkan burası əlbəs qoyur. Mən skos deyəcəm, mən. Gəl, elə. Mən. Çox. Да, на это, да, шарик, чтобы я... На руку. Ты правша или левша? Да, правша. Так все нормально. Я шарики, да. Мэсси, сирен. Йо-йо-йо-йо-йо-йо. Цыгалых. Как я потом шарик кину? Тут пуну, явно. Как я шарик кину? Обрисалин. Тут пуну. Мэм бе топик киндирир бурда, дур, мэн шарикна сөйбет эдир. Арах, назы бир зейранды. Мешесіне курбан олум. Сүзіленді кадэхлэрэ. Шир сесіне курбан олум. Padulyevə. Bəyənə cavab verirsən ha. Harda? Cartda. Harda? Rejissor müəllim əsəbləşir. Alınmasın, alınmasın. Qardaş nəsə əl çalmır? Nə var orada? Yax, cavab, cavab, cavab. Я сама могу всё делать. Не нужен ты мне. Не нужен я себе, да уже. Öz oxu. Öz oxuyur. Deməli çi toyuq qanadını De, hə? Hə. Cavt. Batırırsan ketçupa, sonra yalıyırsan onu. Okey? Hə, bunu çıxardıq da da. Qayçılan. Çıxı gəlir. Çıxar, çıxar. Çıxı, buyurun. Что должен делать? Лизнуть? Да. А, все, только лизнуть? Тут пуну. Только один раз лизнуть? Азербайджанца данышь. Бир дафа лизнуть или мэй. Дэдэ, дзэдэ, дэ, гэль. Gəl kamera yaxınlaşdır, çiğ olduğunu görsət. Götürürsən, indi keçib vuracam üstünə. Aha. Əməlli başlayar. Okay. Götürüm, onu yalıyırsan. Bir dəfə? Ürəyin neçə dəfə istəyir? Okey. Devam, üz o tərəf. İstəsən, belə dişliyə də bilərsən, belə yalın. Yalamaq dedim, yalıyıram. Bir dənə görsət, necə? So, başlayın, baxırsan. Bax. Baxın. Dilin özü, o... Şo, hamısını yalan. Bir yandan deyirsən, bu nədir, bu nədir? Bir dəfəlik dedim də. A, şarik. La şarik. La şarik, la şarik. Davay. Nə olacaq, ayılırım, mənə içki lazımdır. Düş. Sayılır, sayılır. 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 Onda bir yax ki, mənə də sayılır, deyil, mənə ki də sayılır. Xəmiyyək yala. Oh! Neyim? Sən burada səhv yazdın. Sən mənə keçim deyirsən, mən sizə nə deyirəm? Oy, oy, oy. Gəlin, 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 gəlin. Qıza söz. Dil deyəndə sən də bir nazqoz deyə başdan ayıqacaqsan bunu. Qız doğlandı bu. Qızdır. Naz eləyir də sənə. Yalıyıram da, kayfı. Sən kayfı tut. Onlar bunu duxulu yax, çox pis gəlir bunlar. Heç o deyil, yalamalı iyi deyil də yəni də. Davay. Söhbət edir. Deyir zəsasla. Əlmədə. Bu çox qorxur, yazdım yazdım. Sizin apkaqı için izə baxadın, durmuyor. Davay, davay, davay. Eləmədin, eləmədin, sayılmır. Dattı ya. Dolan dattı diye, bir dən ver onu. Mən çaxır istəmədim. Ləsət elə diyor. Düşməsin, düşməsin, düşməsin. Bu əyri gedir, sol əyridir. Bu düz atıram. Nədir? Nədir? Burada. Tam pomna, sə gəşəng. Da elmiş gedənlər. Amma edənlər gedənlər. Amma edənlər gedənlər. Tam ayda uşkinə rajdəni. Mayda uşkinə rajdəni. Tamponu qulağına, biri burnuna, balına. Balına, həm də balına. Mən irgənc oğlanam. Sən irgənc qızısan. 379.000 kimi follow edir, tanıyam da bax. Gözlə özümü. Eyyam da. Yaxşı, sox mənə ölüm. Oy,
dibinəcən getdi. Sən yazdın, o mötdü da bal. Nasıl ki orada? Olmasın, düşməsin, olmasın, düşməsin. Oy, au, düşdüm. Sağ. Da, da, izir. Ama da idi. Düşməsin, alınmasın, düşməsin, alınmasın. Yoxdur sənin bəxtin. Əl çaldı ola. Samanı paltarın içinə yıx. Bunu mən altına özüm daxil edeyim, yoxsa necə? Bura soxdu. Yığışacaq ora. Ya burada qala bilməyəcək. Çün? Çün, çün, yox, konkret çün, kamera üçün. Camat 379 min. Çıxam. Baxım, görüm olsun. Oyan. Qaqqası paltara gələr. Heç silikon etdi. Niyə? Ataydı. Anası ata bilməyəcəksən. Ata biləcəm, ataydı, bacalı. Dedim də sənə, yəni... Sən ata bilməyəcəksən, narahat olma. Alınmasın, alınmasın. Alınmasın, alınmasın. Düşməsin, alınmasın. Piyansın, xara... Dedim, elədim. Ta. Bölüşür ya. Maşapını oxu. Axıraca maşap oxuyursan, minusuz, atsız. Da. Tamam, tamam. Easy, tamam, tamam. Tamam, tamam. Easy, tamam, tamam. Oh my God. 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 Sablet Leyla Leyla Leyla. Oxu da oxu sən də. Oxu da oxu özsüz. Getdi. Hə, sablet Leyla Leyla. Sablet yoxsa. Mən Türk dili bilmirəm, ona görə Türk dilində mələk oxu. Adrenalin, gunfire, VIP life, flyer, bizə masa deyil. Restoran, ayr, ekonomika, no hayır. Lambada, mən tansuyum, u bara весь день. Я рядом, но еще тебя не видел на мне. Lambada, мы танцуем, у бара весь день. Я рядом, но еще тебя не видел на мне. Gənclərimiz. Bir də əl çalaq da Ramina üçün. Oxu. Yaxşı, çox oldu, getdik. Bir də gənclər stəkan qalıb. Səndə 100 madindən verin də burada. Davay, davay, keç burdan. Keç burdan desən, keç burdan. Ramina, sən tələs, evə gedəs. Davay, tez ol. Tez ol, vaxt gedir. Alınmasın, alınmasın. No, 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 no. Yenə cığava. Heç fikir vermirsən, cığası qeyd. Ay, davay, cığalıq eləyirəm. Belə eləyir. Davay, tez ol. Zəxdim. Alınmasın, alınmasın, alınmasın. Belə söhbət yoxdur, qardaş. Necə sən burası, nə var? Neydi stop? Hədə, o, sən bakıyam burada, kəşələm. Nədir orada? Yumurta nəsə yazılıb burada. Mən yumurta. Yumurta. Neysə, badımcanı gətirir bir dənə badımcan oradan. Yavna, hörmətli badımcan. Bu badımcanı neyinirsən sən deməli? Yumurtanı dolduram içinə. Okey. Okey, hə, tut bunu, mən bunu tutaram. Bir yəni yumurta verin oradan, zəhmət olun. Yo, mən tuturam. Yox. Gözəl qardaşlar, gəlmiş kəmdən yumurta, insə doldur. Burası mənim əlimdə yox, amma irgənəm yumurtadan. Yaxşı da yox, of, iyrənc. Bizdən iyisi onu. Hamətlə, hə. Haradan bizdən? Mən bilirəm. Yavını yeməlisən, nə olun? Yiyəcəm. Hörmətli bir dənə kusok atabı bu. Sıramı irgənərəm səndən, on sirgən. Öz təcrübəvi sonra göstərsən. At onun ağzı var. Dişdə, yağ. Con, con, con. Niyə də vardı? Düşdü yumurta. Yumurtalar düşdü. Əllə götürür o. Ala. O hansısa bir ananın balasıdır axı. At onun ağzı var. Kimlə video çəkirəm ama. Yiyo, dişdə. Taşım quşlayacaqdın. Qaçıdın? O dişlə bilmirəm. Anca b***. Anca b***. Nə belə? Bəsdir, söz, səncə. Get ağzı. Nəhayət ki. O nə səs idi? Onu götür qoyacağım. Qoydum da. Stakanı da. Bu, bu. Yox, çıqal, maşinlik, piyan, alkar. Hə? O, sağdan yaxşıydı. Çöpünü qalma, sonra ağır. Neyse. Nə var? Oxu. Oxu nə?
Qulaq çöpünü qulağıma, sonra da ağzıma. Bəh, bəh, yolla gəl. Acıdadır. Mən eləyirəm. Sardan biz. Yox, özüm. Yox. Mən sənə güvənirəm. Yo, sən qulağımın deşiyi əvəzi başqa yerə. Yo. Belə sonra burnum ağzıma. Hə, ikisi belə. Amma belə edirsən, fırlatırsan, ay belə edirsən. Edirəm də. Davay. Qulağımı səhər təmizləmişəm. Heç nə çıxmadı. Yaxşı idi, yaxşı idi. Yaxşı idi, bu soxum var, indi yaxşı. Hə. İndi sox. Təmizdir mənim ağzıma. Qulağım. İndi bu tərəf. Ağzım, qulağım təmiz ol mənim ya. Qulağı ağzından təmizdir. Qəhər şuşka ya. Ağzına. Çıxmır axı heç nə. Yaxşı da, sox, dəstə qutardı, qutardı. Böyle ama. Yaxşı, qal. Молодец, иди к мамочке. Pambığın dadı o deyil, heç. Ay, geçen, geçen, girmesin, girmesin. Heç söhbət yok deyil. Çok maraqlı alındı. Toyuq ol. Neyin toyuq olmaq şimdi? Soyum. Ya. Aa, təcrübəli deyəndir. Sakır verin. Ayıq bak, heç kim bilirəm. Bəsdir da. Sabada yazdığım telefonu var. Sabır et, layılar, layılar, layılar. O, bu soru yiyə biləcəm mi? Əl çalın da, bu hörmətsizlik oldu, görürsünüz. Nə yazdı bu? Ağzına porkonu yıx, şeirdir. Gəl, şey, bu xoşuma gəldi. Mən bir dənə bunu təmizləyim, gəlirəm. Amma şeir deyəcəm, amma rus dilində, okey? Salab. Kitab dilində, yaxşı. Yox. Doldu da. Ağzı yavnı doldurdu, bir dənə boş yer, nəfəs almağa gəlir, dağılmıyor. Baxılır mı? Yox, biraz da. Baxılır mı? Bomba kimi, davay. Alxanı hızqır, hızqır. Yavaş hızqır. Hızqır, hızqır, hızqır. Qısa məyə uzaqsan nişapsın. Qısa məyə uzaqsan nişapsın. Yəni, xaçıl, qısayı uzaqsan nişapsın. Yavaş hızqır, qək ışqını, qək nəyəsən. Qızıl qısı, qək nəyəsən şüsəmin. Qalabışıqın nəyəsən şüsəmin. Qadıya ilan box, ribini bir yüqim. Can, şair. Nəhayət. Nə axır? Qəşən disert. Duzlu xiyar. Sənə zəhləm gedir. Şokolad. Sən mən bu qədər nifrət edirsən, yəni? Ya, hətə maqı spokoynə siyəz, davay. Özüm. Niyə də yi? Niyə də yi? Потом лишь ложку сосать. Да, сосать. Не, не, конюшня, твой дом. Не, давай. Хыяр са гимэ бэлэм, артын не шкал гимэ бэлэм. Не, хыяр, хыяр ахыр са гимэ. Не, йоху дейр ки, бунду гидэр, хэлэ бунду яламаласа сор, элэ шэй ва. Хыяр нам бир ерде, усам. Ха-ха, шоколадым хыяр язмыш амнам бэлэ, давай. Йи, йи, йи. Яламах демэдим, йи яздым. Bu da datlıdır. Umma kimi. Mən deyirəm də sənə inanmırsan. O qədər nə qədər? Sən mənə zövqinə inanmırsan. Sən zövqinə yox. Niyə, hə. Çox datlıdır. Belə yox. Belə elə. Mən indi danqırdı gözüdür. Belə elə. Yəm qalma, yəm də qalma. Bomba kimi. Bir dəqiqə qaytardım sizinə bə. Balı datlıdır, normal bir şeydir, heç nə yoxdur da, datlıdır, balı datlıdır. Görsən, hamı yiyir. Şokoladla? Şey, iğrənc də deyil, oğlum. Dəm mənəm. Aysan, bir dəqiqə ürəyəm bir dandı. Bəlkə bəsdi, pozirəyə dəyək, pozirəyəsində. Uy, bu Gəl-gəl, çaxırdan, okey. Yaxşı, din içini də. Düşman kəsli, belə bir mənə. Sənə mi olacaq eləyənin? Qəşəy, hər yerlə. Mən sənə vermişəm ki. Axır, kim axır? Motivasiyanı. Qardaş mən qəşəy söhbət edir orada.
Nə yazılıb orada? Sigaret yi. Belə borz-borz yedin, bir az onun dadına bax. Gələcəyin, narahat olma, gələcək. Bir dəfə yemişəm, mən də ucuzmuşam cəsarətdə. Yo, ye. Necəsən? Ver bu. Ye, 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 ye. Axıraz, ud onu. Kətəla. Nə oldu? Ağzındadır da. Mən sigaret yiyəndən sonra düz 2 həftə sigaret çəkmədim, ha. Çox pis irgəndim ondan sonra. Ooooooo! Sarım, mən kim dedi? Nuna hayat! Gecək. Həlal olsun sənə. Nədir burada? İlan kimi sürün. Yaxırda, yaxırda. Qəşəng mağdım. Və axırda şarı görürsən, axırda imin axırıncı şarı imin bu vəziyyətə girdi. Bir dəqiqə, mənim də pas demək haqqım var. Hələ istifadə eləməmişəm. Pas deyirəm buna da. La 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 la. Təbrik edirəm, gəl sən təbrik edeyim, can. Adduşu. Gəl. Al, aldı sənə. Nifrət edirsən məni, yoxsa hələ də üçün. Özləmiyəcəsən, necə zəhləm gedir. Təbrik edirəm. Yo, yo, yo. Al, aldı sənə. Mən hələ bir də bu oyunu oynayacağım, başqa oynayacağım. Orada da sənə uğurlar. Mən eləsin, mənə təbrik edirəm. Mən inardı buramda olacağıma. Potensial görmüşdür. Buyurun, bu axı nədən söylüyorum? Sadəcə bunu demək istəyirəm ki, yəni, siz zəif bəndsiz. Başın əldən getdi. Başın əldən getdi falan. Parfumun təşkilatı dəstəyi ilə baxıq. Sarı parfum demişkən... Sarı. Evet. Sarı və sarı parfum demişkən qaliblərimizə sarı parfumdan ətir və 100 manat Həşim pul mənə təklif olunacaq. Həşim 100 manatımız təşkiladı. Bəlkə ucuzana verəsiniz duxunu. Qalibədir. Onu qalib eləyə bilər. Qalib eləyə bilər. Verirəm. Bir dənə duxu hədiyə edirəm. İcazə verirəm. 100 manat. Göşüm. Qonağım! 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 Unisex-i yoxsa qıza dildi? Xanım. Xanım, buyur. Ay, çox sağ olun. Bu duxu mənim orada verəyəm gəldi, zatlar belə. Sən üçün olsun. Ay, çox sağ olun. Onu da belə, daha keçir. Çox sağ olun. Çox gəşəncə keçdim. Mən çox razı qaldım. Ramiyyə donsu nifrət edirəm, daha çox nifrət elədim. Gözləyirdiniz o belənci. Yox, həməkdən sonra öyrəm. Yox, həməkdən sonra. Tam yakın tükür deyəsən, hələ dağılmızdadır. Ən çox pis mənə çaxır deydi. Birinci, birinci. Ən zəif yerim idi çaxır, o da ki istifadə edirdi. Birinci oldu. Bəlkə də elə ona gəlir. Axırda niyə pas elədin, elə edin də. Doğrudan, bana bilirdi ki, çaxırın sonra tutacaq məni. Ondan sonra çaxır bilirdi ki, uduzum mən, ona görə sayılmır. Nə olmuşam? Əşas, əşas, əşas. Əşas. Onsuz da iştirak eləmək özü qalibi deməkdir. Mənə qədər. Və beləliklə, əziz izləyicilərimiz, növbəti verilişimiz kimlər olacaq? Onu gələn dəfə görürüz. Amma ki, bir ənə, bu 100 manat mən cibinə qoymuruq, qonaqlıq verirəm. Sən də qonaqlıq gələrsən. Söz vermişdi qonaqlıq, görək nə olacaq. Biz də gələyik. Dəyərli izləyicilərimiz, verilişimizə icazə versiniz. Dəyərli izləyicilərimiz, verilişimizə dəstək olmaq üçün səhifəmizə abunə olmaq unutmayın. Və şərh bölümündə məşhurların eləyəcəyi əmirləri mütləq şəkildə qeyd edin ki, sizin əmirləri onlar icra etsinlər. Siz və Sağlı Parfumun da aşağıda linki var. Girib gözəl ətirlərdən seçə bilərsiniz, əldə edə bilərsiniz, istifadə edə bilərsiniz. Kədəydə hər gün qız oxu. Hər gün mən burada yəmişəm, burada duxu alacam ancaq. Qız duxu, qız duxu, qız duxu. Qız duxusu, hə. Hələlik dəyərli dostlar, sağ olun. Qız duxu.